böyle borcumuz var. Elə iki gün bundan əvvəl keçirdiğimiz Zəfər Bayramının məhz səbəbkarları bizim dünyadan köçən bizim qəhrəman şəhid balalarımızdır. Bu balaların ruhu sözsüz ki şaddır. Ona görə ki bizim 30 il müddətində işğal altında qalan torpaqlarımız məhz bu şəhidlərin qanı hesabına bugün azaddır. Bugün bizim sərhədlərimiz tamamilə azaddır. Qarabağda, Şərqi Zəngəzurda Azərbaycanımızın üç rəngli bayrağı dalğalanır. Bugün çox fəxrlə qeyd edirik ki, biz bundan sonra da tarixdə möhtərəm cənab prezidentin qeyd etdiyi kimi müzəffər xalq kimi yaşayacağıq. Uzun illər, 30 il müddətində bizim torpaqlarımız işğal altında olub. Bizim hamımızın burada yığışan insanların böyük əksəriyyəti məcbur köçkün həyatına məhkum olub. Evimizdən, eşiğimizdən, torpağımızdan olmuşuq. Və 30 il mübarizə apardıqdan sonra sentyabrın 27-sində biz 2020-ci ildə böyük vətən müharibəsindən qalxmışıq və düşməni yerində otuzduraraq torpaqları işğaldan azad etmişik. Bizim Laçın rayonundan ikinci Qarabağ müharibəsi, birinci Qarabağ müharibəsi təxminən 404-dən artıq bizim şəhidimiz var. O şəhid ailələri hər biri bizim üçün əzizdir. O şəhidlərin xatirəsi bizim üçün heç vaxt yaddan çıxmayacaq. Mən burada iştirak edən, baxıram analara, şəhid anaları iştirak edir. Onların hamısının qarşısına baş əyirəm, əllərindən öpürəm. Bu igid balalarımızı böyüdən ataların qarşısında baş əyirik. Onların bizə qoyub getdiyi yadigarlar, bizə qoyub getdiyi övladlar bizim üçün çox əzizdir. Baxıram bu tədbirdə bizlə bərabər Asim iştirak edir, bizim milli qəhrəmanın oğludur. Onun atası dünyasını dəyişəndə, amma Asim balaca bir uşaqdır. İndi Allaha şükür, daxili işlər orqanlarında fəaliyyət göstərir. Ölkəmizin, dövlət başçımızın diqqət qayğısı həmişə bu ailənin üstündədir. Necə ki, həmişə şəhid ailələrinin, onların yadigarlarının, onların valideynlərinin üstündə cənab prezident İlham Əliyevin, ölkənin birinci vitse prezidenti Mehriban xanımın həmişə diqqəti var, qayğısı var. Bundan sonra da şəhid ailələri həmişə dövlətin diqqət qayğısında olacaq. Nəinki dövlətin? Bizim özümüzlə, bizim övladlarımızla, bizdən sonra gələn övladlarımızın övladları da məhz vətənin bütövləşməsi üçün vətənin bugünkü bu vəziyyətə gəldiyinə görə şəhidlərin hamısına borçludur. Ömrümüzün sonuna qədər biz şəhid ailələrinin həmişə yanında olacağıq. Nə tər ki, dövlətimiz onların yanındadır. Bir də Elgün kimi balalarımızın ruhu həm də ona görə şaddır ki, bu uşaqların doğulub boya başa çatdığı, bəzilərinin görmədiyi, amma valideynlərinin oralı olduğu Laçınımız işğaldan azaddır. İndi Laçında dinç bərpa quruculuq prosesləri həyata keçirilir. İnşallah 2023-cü ilin sonunda möhtərəm cənab prezidentin rəhbəri ilə Laçına ilk qayıdış prosesi başlayacaq. Ailələr öz evlərinə qayıdacaqlar. Şəhərin özündə, kəndlərində bərpa prosesləri gedir. Mən inanıram və baş planda da görmüşəm ki, Laçın şəhər mərkəzində də məhz şəhidlərimiz üçün abidə, Zəfər Muzeyi abidəsi, bayraq meydanı və o meydanlar, o küçələr, o məktəblər, o bağçalar hamısı Elgün kimi balamızın şəkilləri ilə, onun xatirələri ilə bəzədiləcək ki, Elgündən sonra böyüyən bir nəsil, hansı ki Laçında doğulub boya başa çatacaq, böyüyəcək bir nəsil, o torpaqların nəyin uğrunda, necə işğaldan azad olunması, hansı oğlanların qanı, canı hesabına işğaldan azad olunmasını həmişə yadlarında saxlasınlar və biz heç bir zaman bir də vətənimizin, torpağımızın bir qarcını belə yağı düşmənə verməyək. Cənab Prezident Laçın rayonunda Azərbaycanın üç rəngli bayrağını qaldırarkən oradan düşmənə mesaj verirdi və həm də ifadə edirdi ki, biz bu torpaqlara qayıtmışıq və əbədi qayıtmışıq. Bizi bir də bu torpaqlardan heç kəs qovub çıxarda bilməyəcək. Çünki Azərbaycan güclüdür, dövlətimiz güclüdür, güclü ordumuz var, güclü iqtisadiyyatımız var. Düzdür, biz qələbəni əldə eləmişik, amma düzdür, sərhədlərimizdə təhlükəsiz və davamlı sülhə hələ əldə eləyə bilməmişik. Görürsünüz, mübarizə aparırıq. Sentyabrdan 12-dən 13-dən keçən gecə bizim yarı düşmən yenə sərhədlərimizi pozmuşdu. Yenə bizim Laçın rayonundan bir nəfər şəhid Qorxmaz dünyasını dəyişdi, şəhidlik zirvəsinə yüksəldi. Biz Ağcabərdə onun dəfn mərasimində iştirak elədik. Qarşıda bizim mübarizələrimiz yenə davam edir. İstər siyasi, istər iqtisadi, istər hərbi sahədə bizim mübarizəmiz davam edir. Amma düşünmək lazımdır ki, son 200 ildə ilk dəfə olaraq Azərbaycan
torpaqları işğaldan azad edin və qələbə əldə edin. Mən mənim ağaya rəhminin qarşısında baş əyirəm, anamızın qarşısında baş əyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qəbirləri nurla dolsun və tarix zaman durduqca, Azərbaycan durduqca şəhidlərin xatirəsi də bizim üçün əbədi olaraq qalacaqdır.